zülmün əyandı Bu neçə dör zamandı ki işim ahı fəğandı Məni yandırma amandı gözümün əşk iləvandı Ürəyim dop dolu qandı hamı qəmdən bu yamandı Ki neçə əhli qələmlər buraxıb canıma qəmlər Qarışıb dərd və həmlə ürəyim indi vərəmlə Qəzətə jurnalə bu küfr işi yəmlər Necə cürətlərə qəmlər yalı qıqlamı sitəmlə Ediyiblər ki gərək aləmi islamı Hər ölkə, hər şəhrində dinar edirəmlər açılıb Məktəbin ismal açılıb Qız balalar elmidə mahir olanlar Fəzlində mahir olan Başdan ayağa geyələr